Salam, hörmətli izləyicilərimiz. Hörmətli izləyicilərimiz, hər zaman olduğu kimi bu gün də Xırdalan şəhərindəyik. Salamlayırıq sizi. Xüsusi olaraq Arendaz kanalının izləyicilərini salamlayırıq. Hər kəsi salamlayırıq. Deməli, 5 otaqlı həyət evinə bizi dəvət ediblər. Yaxşı təmirli evdir. Kupçalıdır. Kupçası da alınıb hazır vəziyyətdə əldədir. 5 otaqlı. Super bir variantdır həqiqətən. Hal-hazırda ikinci mərtəbədən çəkilişə başlayıram bu günləri. Videomuzu sonuna qədər izləyin, zəhmət olmasa. Qiymət əla qiymətdir. Qiymətə yəni söz ola bilməzdir. Yəni bazar qiymətinə uyğun qiymətdir. Yəni fantastik qiymət deyil həqiqətən də. 5 otaqlıdır. Videoya baxarkən zəhmət olmasa bəyən işarəsini vurun, videonu paylaşın. Videonu paylaşın ki, bizim videolar hər kəsin qarşısına çıxsın. Bizi TikTok'da, Instagram'da, Facebook'da, Arendaz kanalında izləməyə davam edin. Deməli, qeyd etdiyim kimi ikinci mərtəbədəyik. Burada qonaq otağıdır. Operator, gözəl fonda göstər izləyicilərimizə. Belə bir qonaq otağımız var. İşıqlı evdir. Kombisi var, mətbəx mebeli var, telefonu var, interneti var. Pəncərlərinin hər birinin qarşısı açıqdır. Onu da sizə deyim ki, hörmətli izləyicilərimiz, evdən çıxdınız, 10 metrdən sonra dayanacaqdır. Mindiz marşruta, istənilən metroya deyərəm ki. Çox əla yerdə yerləşir, asfalt bir küçəsi var, gözəl. Marşrut evin yanında, marketlər evin yanında, məktəb evin yanında. Bizim nömrələrlə əlaqə saxlayın, bizim nömrələr var ekranda. Bizə zəng vurun, gözəl təkliflərimiz var ümumiyyətcə, bizə zəng vurun. Qonaq otağına baxdıq. Qonaq otağı üzbəüz yataq otağıdır. Görürsünüz, geniş həcmli bir yataq otağı var, çox rahat şəkildə. Bütün yataq otağı avadanlıqları görürsünüz, hər biri sərbəst şəkildə yerləşdirilibdir. Pləkanları göstər. İkinci mərtəbəyə qalxan pləkanlardır, mərmər, granit daşlarla yüzlənilibdir. Dəmir məhəccərlər yığılıb. Keçək. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Buranda pəncərəsi mövcuddur. Dəmir barmaqlıqlar vurulubdur. Burayla üzbəüz bir otağımız var. Proyekt əla proyektdir. Həqiqətən proyektdə söz ola bilməz. Evdə çox rahat evdir, çox təmiz evdir. Digər bir otağımızdır. Işıqlarını yandıracağım buranda, yansa inşallah. Əla. Burada da pəncərəsi küçəyə açılır. Hörmətli izləyicilərimiz. Buranı da təqdim edirəm. Evin içərisində gördüyünüz bu şkaf var. Tam bura ölçüsündə yığılıbdır. Evin içərisində qalacaq. Çox əla keyfiyyətli, gözəl. Buradan dama çıxış da qoyulubdur. Gəl operator qardaş gəl. Düşək birinci mərtəbədə yerləşir bir otağımız, qaraj sahəsi və mətbəx sahəsi. Təkrar yenə qeyd edirəm. Kupça alınıb hazır vəziyyətdə əldədir. 5 otaqlı Xırdalan şəhərində super bir ərazidə. Evdən çıxdınız, dayanacaq. Şəhərə işləyən marşrut xətti evin 10 metrli məsafəsindən keçir. Kupça da alınıb hazır əldədir. Gəl operator. Düşək birinci mərtəbələrdə tanış olaq. Hörmətli izləyicilərimiz, belə bir birinci mərtəbəmiz var. Görürsünüz, granit daşlarla üzlənilibdir. Hər bir tərəfdən istipolla təhciz olunubdur. Görürsünüz, beton sütunlarla yığılıbdır. Bu darvazanı görürsünüz, hörmətli izləyicilərimiz. Bu darvaza açılır, sərbəst şəkildə avtomobilinizi daxil edirsiniz bura. Sərbəst şəkildə. Burada da belə bir trap qoyulubdur. Xalça palaz yumaq üçün düşünürəm ki, qoyulubdur. Kombi radiator qoyulub bura. Baxın, kombi radiatordur. Bir radiator da bura qoyulub. Sanuzeli göstər.
Ha. Gəldik mətbəxə. Mətbəx mebelini görürsünüz. Çox səliqəli vəziyyətdə, tərtəmiz. Burada da dəmir barmaqlıqları qoyulubdur. Radiator qoyulubdur. Yer isti poldur. Birinci mərtəbə təmiz hər tərəfdən isti polla təhciz olunubdur. Bu evimiz kupçalı evdir. Kupçalı evdir. Digər bir otaq qalıb. Oranı göstərəcəm sizə. 5 otaqlı bu şəraitdə ev. Hörmətli izləyicilərimiz, 75 min manata satışa çıxarılıbdır. Tam paket sənəd, tam mülkiyyət. Burada da belə gözəl bir otaq düzəlibdir. Baxın, fikir versiniz. 4 otaq yuxarı mərtəbədə idi, 4 otaq. Gördünüz. 4 otağımız yuxarı mərtəbədə, 1 otağımız aşağı mərtəbədə. Burada da çox gözəl istirahət eləmək üçün gözəl sərindir, əladır. Qiyməti 75 min manatdır. Bizi izləməyə davam edin. Sağ olun, salamat qalın.